Şəkidə evdə partlayış olub, 3 nəfər ağır xəsarət alıb. APA-nın məlumatına görə hadisə bugün rayonun aşağı Göynük kəndində baş verib. Partlayış zamanı evdə olan 2000-ci il təvəllüdlü Yusifova Şəlalə Nəsib qızı, 2021-ci il təvəllüdlü Sultanlı Məhəmməd Nicatoğlu və 2020-ci il təvəllüdlü Sultanlı Əli Nicatoğlu ağır xəsarət alıblar. Hər üç şəxs Şəki rayon mərkəzi xəstəxanasına yerləşdiriliblər. Yaralıların vəziyyətlərinin ağır olduğu bildirilir. Faktla bağlı araşdırma aparılır.